2020-ci il Toyota RAV4. 93 min mil yürüyüşlə 12 min dollar start qiymətlə maşın auksyona çıxır. 12.600 dollar start qiymətlə maşın auksyona çıxır. Maşının arxa tərəfində heç bir zədə yoxdur. Sağ tərəfdə yüngül qapının ətəyində belə dəmir çimallar rığış var. Lük mövcuddur maşında. Qapıda belə bir zədə var. Açarsız daxil olma, kör nöqtə. Lük var maşında. Bir də maşının ön hissəsində bufer farı. Bir də yüngül kuruluda zədə var. Dam airbag, silenik airbag atıb maşında. İki dənə, iki tərəfdə də dam airbag atıb. Steynikin isidilməsi mövcuddur. Rulun isidilməsi var. CarPlay dəstəkləyən monitor, elektron priborla. Steynikin də elektron idarə olunması mövcuddur. Buradan da VIN kodu qeyd edilir.